Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov Qazax, Ağstafa və Tovuzdan olan vətəndaşları qəbul edib. Müraciətlər əsasən yolların təmir bərpası, yenidən qurulması, işə qəbul və digər məsələlərlə bağlı olub. Problemlərin bir qismi yerində həll edilib. Araşdırılmasına ehtiyac olan müraciətlər isə nəzarətə götürülüb. Bizim kəndimizdə çox xəlfəli bir də düşüşdə arası olan bir hardasa 19 kilometr yolumuz 11 il bundan əvvəl təmir olunmuşdu. Xahiş elədi ki, o yolun yenidən bərpasını, təmir olmasına köməkli göstərsin. 10 minə yaxın da orada insan yaşayır. Müəllim sağ olsun, təklifimizi nəzərə aldı, birbaşı yerində baxdırıb, qərarın qəbul olmasına qərar verdi özü. İnşallah gələni plana salmaq məqsədi var.